Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fikrimcə, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı istəsə də, istəməsə də Ermənistandan gedir. Oxu24.com Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bunu ölkənin başnaziri Nikol Paşinyan keçirdiyi mətbuat konferansında deyib. O, bunun rəsmi İravan üçün narahat verici olduğunu bildirib. Nikol Paşinyan söyləyib ki, 2022-ci ildə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi Ermənistanın təşkilatdan çıxacağı ilə bağlı ifadə səsləndirmişdi. Mən isə bildirmişdim ki, bizim qorxumuz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Ermənistandan çıxmasıdır.